Ötən gün axşam saatlarında Axtafa rayonunun ərazisində yük maşını qəzaya uğrayıb, hadisə Bakı-Qazax-Gürcüstan avtomagistralının 460-cı kilometrliyində qeydə alınıb. Sement torbalar ilə yüklənmiş hərəkət olan tır qəfil idarə etmədən çıxaraq dəryə yuvarlanıb. Ağır bədən xəsarətləri alan 40 yaşlı sürücü Müşfiq Məmmədov ətrafdakıların köməyi ilə xəstəxanaya aparılıb. Faktla bağlı Baş Dövlət Yol Polisində araşdırma aparılır. Gözün o qədər sürəti yox idi. 45-50 ancaq gələrdi, bu məsafəyə çatanda birdən çıxdı, idarə etməkdir, indi yatıbdı və başı qarşı, nə olubdu? Aynı moment elə düşdüyünlə burada papiresi vurdu, düşdü belə. Çox güman o qorucu kəməri də takmamışdı. Papiresdən düşdüm, sağ olsun uşaqlar, yığıldılar, burada kömək elədilər. Ayıqla suda təcil yardım gəlinə qədər. Şalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axtafa.